Çünki Ukrayna özünün dövlət müstəqilini bərpa etdikdən sonra, təbii ki, Sovetlər İttifaqında olmasından sonra, dünya birliyinə və Birləşmiş Ştatları düşündürən ən ciddi problemlərdən biri Sovet İttifaqının hərbi arsenalında olan nüvə silahları idi. Bu silahlar Rusiyanın yanaşı Ukrayna, Belarusiya və Qazaxıstanda idi. Deməli, 94-cü ildə Birləşmiş Ştatlar, deməli, Almanya, Fransa və Böyük Britaniyanın da bu məsələdə zəminliyi ilə Ukrayna önüzünün nüvə silahını Rusiya deməli ötürmək fikrində olduğunu bəyan etdi və bunun da müqabilində Rusiyada digər dövlətlərlə yanaşı Ukraynanın dövlət suverenliyinin təminatçısı olduğunu bəyan edirdi. Amma bir maraqlı məqam var idi. Ukraynanın dövlət müstəqilliyi haqqında konstitusiya haqqında qeyd olunurdu ki, Ukrayna bir tərəf dövlət olacaq, neytral dövlət olacaq. Neytral dövlət o deməkdir ki, Ukrayna xüsusilə Şimal Alyansına inteqrasiya istiqamətində hər hansı bir addımları atmayacaq. Sonra 97-ci ildə Yeltsin iqtidarı dövründə növbəti dəfə deməli, Rusiya və Qərb arasında belə bir anlaşma əldə edildi ki, düzdür, bu anlaşma şifahi şəkildə əldə edilmişdi, ortada rəsmi hüquqi sənəd yox idi. Amma anlaşmanın da mahiyyəti ondan ibarətdir ki, deməli, Şimal Alyansı deməli, şərq istiqamətində, yəni Rusiyanın sərhədlərinə doğru, Rusiyanın ərazilərinə doğru irəliləməyəcək. Halbuki biz Ukraynada keçirilən məlum seçkilərdən sonra deməli, Qərbin Rusiya ilə bu kontekstdə əldə edilmiş razılıqları köklü şəkildə pozduğunu müşahidə etdik. Xüsusilə Avro Meydan Hərəkatı ki, Birləşmiş Ştatların rəsmiləri, kongresmenlər özləri etiraf edirlər ki, burada deməli, Yanukovicin hakimiyyətdən kənarlaşdırması üçün Birləşmiş Ştatlar təxminən 5 milyard dollar məbləğində maliyyə sərf etmişdilər. Söhbət əslində Ukraynada Birləşmiş Ştatların dəstəyi ilə deməli, dövlət çevrişinin həyata keçirməsindən gedir. Bundan əvvəl də Birləşmiş Ştatlar bildiyiniz üçün MDB məkanında narıncı inqilabların həyata keçirməsi üçün müəyyən cəhdlər etmişdir. Hətta xatırladım ki, o cəhdlər Azərbaycanda da olmuşdur və şükürlər olsun ki, bu cəhdlər alınmadı. Və o kontekstdən qeyd etdik ki, Birləşmiş Ştatların Yanukovic iki dəfə seçkilərdə qalib gəlməsinə baxmayaraq, Birləşmiş Ştatların dəstək verdiyi Yushchenko bloku seçkilərin nəticələrini qəbul etmədi. Sonradan ABŞ-ın təzyiqi nəticəsində Ukraynanın Ali Məhkəməsi Mərkəzi Seçki Komissiyasının nəticələrini ləğv etməli oldu. Və Yanukovic növbəti dəfə qalib gəldikdən sonra Birləşmiş Ştatların bu məsələyə müdaxiləsi artıq Rusiyanın Ukrayna ilə münasibətlərində ciddi problemlərin yaşanmasına gətirib çıxartdı. 2007-2019-cu illərdə artıq Rusiya-Ukrayna arasında münasibətlərdə gərginlik Qərbin Rusiya qazı ilə təminatında ciddi problemlər yaşatdı və problemlərin yaşanmasının əsas səbəbi yeri gəlmişkən Qazprom deyildi. Çünki Ukrayna Qazprom vasitəsilə Avropaya nəql edilən qazın müəyyən bir hissəsini, ixrac edən qazın müəyyən bir hissəsini açıq desək ki, belə deyək ki, qeyri-qanun şəkildə əldə edildi. Əldə edilən qazın o zamanki tariflərinə qiymətləri Rusiyaya yönəldilmirdi. Bundan əlavə onu da deyim ki, bu Rusiya ilə Ukrayna arasında məlum savaş başlandıqdan sonra Rusiyanın Avropa ölkələrində də olsa Rusiya qazının nəqli və idxalı deməli nəticəsində ödəməli olduqları 300 milyard avroluq məbləğ ki var, o məbləğ dondurulub Avropa banklarında və bir maraqlı məqam da ondan ibarətdir ki, hal-hazırda Birləşmiş Ştatların prezidenti Biden deməli Avropa Birliyinin Ukraynanın deməli, maliyyə təminatına bağlı məsələlərdə yaşadığı problemləri görərək məhz Rusiyanın dondurmuş aktivləri hesabına Ukraynanı maliyyələşdirməyi təklif edir. Maraqlıdır. Rusiyanın pulları hesabına Ukraynanı maliyyələşdirib Ukraynanı Rusiyaya qarşı qoyurlar. Bu kontekstdə təbii ki, baş verən hadisələrin arxasında təbii ki, Qərbin də əldə edilmiş razılıqları pozmasını qeyd etmək lazımdır. Və nəhayət 2014-cü ildə Rusiya və Qərb arasında Almaniyanın və Fransanın timsalçı ilə o normal razılıqlar var. Müəyyən, deməli, Minsk razılıqları əldə etmişdi ki, Ukrayna iqtidarı, xüsusilə Poroshenkonun dövründə biz həmin razılıqların əldə edilməsinə baxmayaraq, Ukrayna tərəfinin həmin razılıqların yerinə yetirilməsi istiqamətində konkret addımların atdığını görmədik. Prezident Zelenski isə prezident kampaniyası ərəfəsində Ukrayna seçicilərini bəyan etmişdi ki, o seçkilərdə qalib gələcəyi təqdirdə Rusiya problemləri danışıqlar masası arxasında həll edəcək. Maraqlıdır ki, Zelenski özü də Qərbdə bəlli dairələrin təzyiqi nəticəsində Minsk razılıqlarının yerinə yetirməsində imtina etdi. Nəticə itibarilə 2002-ci ildə açıq deyək ki, Ukraynanın Rusiyaya qarşı bax bu
belə deyək də, xüsusi təyinatlı hərbi əməliyyatdan başlanmasına Rusiya maraqları baxımından ciddi bir ehtiyac yarandı.